İşarə verildi və oyun başladı. Kəpəz Zirə Misir Premyer Liqasının 32-ci turunun oyunu. Hava ötürməsi qapı qarşısında uzaq dirək istiqamətində. Ruan Renato çox güman ki düşünmüşdü. Qismət Aliyev, amma top Ruanın başı üzərindən keçdi. Amma Zirə də qaldı. Daha bir ötürmə cərimə meydançasına. Başla zərbə Ruandan. Top qapının üstündən keçir. İlk cəhdə olmasa belə ikinci cəhdə bunu etdi. Lakin top qapının üstündən keçdi. Ruan çox məhsuldar mövsüm keçirir. Xüsusilə mövsümün ikinci yarısını. Yaxşı pasajı burada Suma. Junior Martins Suma və Rogerio Santos topu tutur. Papunaşvili, İbrahimli, Cibrila. Öndə Şahverdiyev. Cibriladan birbaşa qapıya və top tirdən qayıdır. Heç kimin gözləmədiyi anda isə Cibrila. İzləyək son epizodun təkrarını. İmkan varkən Rogerio Santos'un da bu çox gözlənilməz bir gedişat oldu. Sadəcə toxundu mu topa Rogerio bunu? Bax bu rakursunu yəqin ki görərik. Bəli, bəli. Səhv görmədimsə Rogerio Santos'un toxunuşu var idi. Bəli, Rogerio Santos'un seyvidir bu. Martins, Papunaşvili bir-birinə mane olur Zirə futbolçuları, lakin topu itirmirlər. Papunaşvili, İsa Cibrila, zərbə və Rogerio Santos bu dəfə də keçid vermir. İsa Cibrila'nın zərbəsi ilə yekunlaşan epizodun təkrarıdır. Yenə də tamamilə sərbəst, nəzarətsiz qalmışdı Cibrila cərimə meydançısının daxilində. Və bu vəziyyətlərdən çox yaxşı istifadə edir. Paçunun zərbəsi və top qapının üstündən keçir. Cərimə zərbəsindən öncə. İki bir mübahisə var. Rafael Otsek. Otsek mərkəzə meyləndi. Cibrila'ya topu qaytardı. Cibrila'dan yerlə ötürmə. Suma! Salifu Suma! 0-1. Buna qədər oyunda heç leyliyyatda qalmayan Salifu Suma 64-cü dəqiqədə Zirəni hesabda önə çıxartdı. İri planda hər şey onun qeyri-dəqiq götürməsindən sonra başladı. Zirə hücuma çıxdı, isə Cibrila cinahla irəlilədi, qapı qarşısına ötürmə verdi. Salifu Suma ilk baxışdan sanki uğursuz topu qəbul etdi, amma yekunda topun havaya qalxması əksinə ona üstünlük qazandırdı və top havadaykən ona qarşılanmaz zərbə indirdi Salifu Suma. Amma mən Turan Manafovun səhvi ilə yanaşı həm də Paçunun hərəkətini qeyd edərdim. Paçu bilsəydi ki, bu hücum sonda belə nəticələnəcək, topu heç meydanda saxlamağa səy göstərməzdi. Amma sözsüz. Papunaşvili saxladı topu İsmail İbrahimli üçün. İsmaildan dərhal irəli. İsa Cibrila. Yox, Salifu Sumadır bu. Suma. Suma sürət yığır. Suma. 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 Rogerio Santos. Dublə imza atmağa çox yaxın idi Salifu Suma. 5 dəqiqə ərzində dublə imza ata bilərdi. Suma 11-ci qolunu vurdu. Bununla da o bombardilər cədvəlində, ümumi liqamızın bombardilər cədvəlində Ardazişvili ötürməsi qapı qarşısına. Hava mübarizəsi. Qaydan top uzaqlaşdırılır. Və əks hücum şansı yaranır indi Zirədə. Salifu Suma. Salifu Suma sürət yığır Suma. Suma qapıçı təpədə. Sumanın zərbəsi Santos. Qaydan top Eldar Quliyev. Qapı boşdu. Ötürmə verdi Eldar. Ceyhun Nuriyev. Lakin yox. Gecikdi, vaxt itirdi. Hər şey bax buradan başladı. Kəpəzin kornerindən Elçin Əlicanov topu uzaqlaşdırdı. Ceyhun Nuriyev topa çatdı. Ötürmə verdi Sumaya. Sumanın önündə boş bir meydan var idi. Bu məsafəni qət elədi, qapıçıya qədər çatdı, amma sadə primitiv bir zərbə indirdi. Gəlin razılaşaq. Bəlkə danışmaq asandır əlbəttə ki, amma burada az qala uçunu itirdi bir anlıq Roger Santos. Qismət Aliyevin zərbəsi və top tirdən qayıdır. Çox yaxın idi Qismət fərqlənməyə. Hücum davam edir. Ayrın Gomes. Zebli və bu da Əliyar Ağayevin final fiti. Zirə 1-0 hesabı ilə Kəpəzi səfərdə 32-ci turun oyununda məğlub edir. 63-cü dəqiqədə Salifu Sumanın vurduğu qol sayəsində növbəti 3 xalı aktivinə yazdırdı. Sibi Sport'da yaşaya bilərsiniz. Son epizodun təkrarı, tirdən qayıdan top və bizim reportajımız yekunlaşır. Amma qısa aradan sonra tamaşaçılar flash müsahibələri olacaq. Hər iki komandanın baş məşqçisi isti-isti oyundan sonra fikirlərini bizimlə bölüşəcək. Odur ki, kanalı dəyişməyin, Sibi Sport'u izləməyə davam edin.